məsələlərdə yenidən gündəmə gəlibdir, uşaq pulu məsələsi. Bəziləri bunun əleyhinə çıxır, bəziləri deyək ki, güya ki, uşaq pulunun verilməsinin Azərbaycan büdcəsinə ziyan vuracağını qeyd edir və cəmiyyətdə həqiqətən də bununla bağlı böyük müzakirələr, mübahisələr gedir. Və məlum olduğu kimi bizim partiya sədrimiz hörmətli Razi Nurullayevin təxminən 5 il bundan əvvəl, hətta ondan da əvvəllərdən bu məsələni gündəmə gətirdiyi bütün cəmiyyətimizə məlumdur. Prezident seçkilərində bundan bağlı ciddi müzakirələr getdi təbliğat-təşviqat kampaniyası çərçivəsində. Həmçinin də xalqın bizə o keçirilən görüşlərdə millətimizin, əhalinin bu məsələyə nə qədər həssas ehtiyaclı olduğunu gördük və onlar şahid olduq ki, o görüşlərdə bir namizəd kimi Razi bəydən uşaq pulunun verilməsini necə belə deyək ki, yalvarışla hətta tələb və xahiş edirdilər. O baxımdan Razi Nurullayev də partiya sədrimiz olaraq məsələni dəfələrlə səsləndiribdir, təklif edibdir hökumətə və həmçinin əksəriyyətin mövqeyi bundan ibarətdir ki, Azərbaycanda yəni bu uşaq pulu məsələsi həll olunmalıdır. Uşaq pulu həqiqətən verilməlidir. Bu ictimai bir siyasi sifarişdir. Xalq uşaq pulunun verilməsini istəyir. İlk dəfə də olaraq özün dediyin kimi Milli Cəhət Partiyası olaraq bizim sədrimiz hörmətli Razi Nurullayev bu məsələni qaldırdı. Bu məsələ elə belə gündəmə gəlmədi. Əslində baxsan, bu xalqın Razi Nurullayevə müraciətindən sonra gündəmdir. Azərbaycanda bilirsən dərdi. Azərbaycanda xalqın özü boyda dərdi var. Harınlar uşaq pulunun verilməsini istəmir. İktirərlik yaranır. Kasıb cəmaat uşaq pulunun verilməsini istəyir. Harın cəmaat da, harın məmurlar da uşaq pulunun verilməsini istəmir. Bu cümlədən də partiya sədri bizim uşaq pulu istəyənlərə biraz təqrizi sözlər deyib. Mən onun içində qarışmıram. Sadəcə demək istəyirəm ki, İlqar, hörmətli İlqar müəllim, sən ölkəyə iddialı, hakimiyyətə iddialı bir şəxssən. Gəlib deyirsən ki, mən xalqa uşaq pulu vermək istəmirəm, büdcənin dərdini çəkirəm. Mən başa düşmürəm, sən büdcənin dərdini niyə çəkirsən? Büdcədən oğurlanan pulların dərdini niyə çəkmirdilir? Büdcədən milyardlarla tikilən o villaların dərdini niyə çəkmirdilir? Milyardlarla xaricə danışılan pulların dərdini niyə çəkmirdilir? Nə, kasıba pul verilir, uşağa kasıba pul verilir. Bugün doğrudan da ağırdır. Uşaqların vəziyyəti ağırdır. Gəlin hesablayaq. İnsan doğulur pul. Elə bir doğum evi göstərə bilərsiniz ki, sabah qadın doğum evinə gelir və o pulsuz uşaq dünyaya gətirir. Mümkün deyil. Mümkün deyil. Elə bir qəbristanlıq göstərə bilərsiniz ki, Azərbaycanda uşaq yaşadı, böyüdü, yekələndi, qocalıq həddinə çatdı, Allah ömrünü aldı əlindən. Onu da aparıb, onu dəfin edirsən, o pulsuz basılır. O da yoxdur. O da yoxdur. Görün nə günlük. Doğulanda pul, yaşayanda pul, böyüyəndə pul, oxuyanda pul, öləndə pul. Bunu harın nə bilir? Harın nə bilir ki, bu uşağa doğrudan da pul lazımdır. Mənim yadımdadır köhnə SSR dövründə, mən hələ uşaqkən, Sovet hökuməti vaxtlarında orta məktəblərdə kasıb ailələrə yardım kampaniyası altında kasıb uşaqlara ayaqqabı, paltar, geyim, şahmat, kitab, dəftər verirlərdi. Bugün bizim bu ölkəmizdə heç olmasa bunu yaratmaq lazımdır. Kasıb uşaqlara doğrudan da pul fondlarda pul vermək lazımdır, ayaqqabı vermək lazımdır. Məktəblərdə doğrudan müəllimlərin, mən eşidirəm hərdən, kasıb uşaqların məktəbə gəlmədiyinə görə ayaqqabı alıb verirlər uşaqlara. Uşaqların yaşam tərzi ağırdır, çox ağırdır. Biz demirik ki, birdən belə uşaq pulu verilsin. Biz qaldırmışıq, partiya olaraq qaldırmışıq ki, uşaq pulu verilsin. Amma parlamentdə bunu səndən Razi Nurullayev qaldırıb. Biz deyirik ki, 3 yaşına qədər verilsin, 10 yaşına qədər verilsin, 18 yaşına qədər verilsin, addım-addım uşaq pulu verilsin. Onsu da fuvarlı üçün uşaq pulu verilməsə heç vecinə də böyük. Amma kasıblar üçün uşaq pulu özü çox böyük ehtiyacdır, çox böyük ehtiyacdır. Dünən Facebookdan bir məsələni oxudum. Bir qadın, Müngəçevrə ətrafından bir qadın Facebookda yazıb ki, 100 uşağım var, Ərəb rəhmətə gedib. Qaynatam da qocadır, onun pensiyasından mən uşaqlarımı saxlayıram. İndi təsəvvür edin, bugün pensiyanın özü nə gündədir ki, o hələ uşaqların da pensiyasından. Ona görə də biz partiya olaraq tələb edirik ki, doğrudan uşaq pulu verilsin, kimin nə deməyinə asılı olmayaraq, müəyyən adamlar isə nəzərə alınsın.
bütün ölkə boyu uşaqlara yaşamaq üçün müəyyən maddi yardım uşaqlı adı altında verilsin. Əlbəttə, çox maraqlı və olduqca vacib bir mövzudur. Mövzu ətrafında son dövrlər ölkəmizdə, ölkə mətbuatında, ümumiyyətlə, demək olar ki, cəmiyyətin hər bir sahəsində bu məsələ müzakirə olunur. Məsələnin hüquqi tərəfi deyəndə sözün düzü burada artıq dəfələrlə gündəmi zəbt etmiş, tanınmış hüquqşünaslarımızdan belə, siyasi figurlarımızdan belə hamısı bu məsələni gündəmə gətiriblər, izah veriblər, siyasi və iqtisadi tərəflərini hesablayıb ortaya qoyublar. O ki, qaldı hüquqi baxımdan təbii ki, ilk növbədə gələn biz Respublikamızın konstitusiyasına diqqət edirik. Dövlətimizin konstitusiyasında ilkin olaraq göstərilib ki, Azərbaycan Respublikası sosial dövlətdir. Bu məfhumun altında hər şey bəllidir. Mən artıq vaxt almaq istəmirəm. Sonra götürək elə uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanunu, ailə məcəlləsi, ümumiyyətlə sonra Azərbaycanın qoşulduğu uşaq konvensiyası, BMT-nin uşaq konvensiyası, hüquqlar konvensiyasına hamısında konkret olaraq uşaqların ilk növbədə yaşamaq hüquqları, qidalanmaq hüquqları, təhsil almaq hüquqları, sağlamlıqlar, bunların təminatı dövlət tərəfindən aparılır. Əgər həqiqətən bir sosial dövlət isə, bu normalar uşaqlar üçün, uşaqlara bağlı bütün sahələrə tətbiq olunmalıdır. İlkin, Rafiq bəy qeyd etdiyi kimi, uşaq doğulduğu gündən özü ilə xərclər gətirir. Bugünkü gün hər şey bir-birinə əlaqəli məsələdir. Hadisə qidalanmanı götürək. Bugünkü gün hamıya bəllidir ki, bağışlasın xanımlarımız, yəni ana südü ilə qidalanan uşaqlarımızın sayı həddindən artıq azdır. O da təbii ki, müəyyən səbəblərə qidalarımızla bağlıdır. Yaxşı, bu qida uşağın ilkin qidalanması üçün həddindən artıq baha olan uşaq qida məhsullarının biz onun qiymətini bilmirik mi? Bunu valideyn kasıb valideyn haradan tapsın, haradan necə ödəsin? O baxımdan sonra da biz ilk məsələ də budur ki, mən ümumiyyətlə məsələyə siyasi perspektivdən baxmaq lazım. Biz elə bir coğrafi ərazidə yerləşirik ki, daxili problemlərimizi qoyaq qırağa. Elə bir coğrafi ərazidə yerləşirik ki, ətrafımızda bizi sevməyən dövlətlərin əhatəsindəyik. Həmişə bizdə, o necə deyərlər, bu müharibə ehtimalı olaraq qalır. Ona görə də, əgər səhərsi gün hər hansı bir bizə təcavüz olsa, ilk növbədə kim gedəcək ora? Uşaqlarımız gedəcək, gələcək nəsil gedəcək. Gələcək nəsili biz vətənpərvər ruhda böyütməliyik ki, onlardan biz nəsə tələb edək. Deyək ki, mən səni böyütmüşəm, sən də get borcunu ver. Yəni, bu uşaq pulun məsələsi milli məsələdir, milli mənafi dövlət xalqın maraqlarını qoruyan məsələdir. Bu məsələyə səhvi yanaşmaq olmaz. O ki, qaldı Rafiq bəy, bəzi siyasi liderlərin demək olar belə, liderlərin verdiyi açıqlamalar. Ümumiyyətlə, bilirsiniz, bu məsələyə mən münasibət bildirmək istəməzdim. Sadəcə bunu deyərdim ki, belə insanlar əleyhinə olan uşaqlığının verilməsinin əleyhinə olan insanların birbaşa məqsədi, hədəfi siyasi reyting gündəmdə qalmaq və hər hansı bir şəkildə söylsə də belə görünməkdir. Mən inanıram ki, bu məsələ həllini tapacaq. Bir şey deyim, sizin sözünüzə qüvvət olaraq, elə bu hörmətli sədrimiz də onu qeyd elədi ki, bu Qarabağ torpaqlarını işğaldan azad edən bizim gənclərimiz, övladlarımız elə məhz o uşaq pulu görməyən, uşaq pulundan bəhrələnməyən insanlardır. Amma onu heç olmasa bizim ürək ağrısından qeyd edirik. Elə eləmək lazımdır ki, əgər gələcəkdə bu şeyi bizim deyəsi olmayaq ki, yəni bizim uşaq pulu almayan övladlarımız gedib bu qəhrəmanlığı göstəribdir. Yəni, ən azı o uşaq pulunu indən biləsə də bunu təmin eləmək lazımdır. O, siyasi liderlərin bəzilərinin özünü siyasi lider adlandıranların daha doğrusu bu cür ifadələri həqiqətən də cəmiyyət tərəfindən, xalqımız tərəfindən lənətlə qarşılandı. Bunu artıq mən demirəm, bütün sosial şəbəkələr, bütün mətbuat yazdı. Və təbii ki, onlar nəsə bir yarınlıq, nəsə əldə eləməkdən ötürü, dünyalıqdan ötürü öz, belə deyək ki, ahirətlərini qurban vermiş insanlardır ki, necə məzlum, onu səsləndirən insanlar, onu səsləndirən şəxslər, məcər onların öz övladları olmayıb. Ola bilər o yağ bal içində böyüyüb, öz maddi imkanı olubdur, böyüdübdür, mən onda işim yoxdur. Amma onlar ən azı o, Rafiq bəy qeyd elədi ki, ayaqqabısız həqiqətən uşaqlar var ki, məktəbə gedə bilmir.
Məsələn, bir dəfə düşüb bir küçüyə İlqar Məmmədov, bir hansısa bir uzqar kəndin məhləsində bir ayaqyalın uşağın gözlərinin içinə baxıb. O hansısa bir bağçaya gedə bilməyən, nə bilim, bir məzlumun, imkansızın, paltarı olmayanın, çörək tapmayan insanların bir gözünün içinə baxıb mı? Mən təəssüf edirəm, yəni onların bu cür səsləndirməsini. Özü də hansı formada əsaslandırırlar ki, güya ki, dövlət büdcəsindən bura uşaqlara pul verilsə, dövlət büdcəsi boşala bilər, nə bilməyəm. Birincisi, sən müxalifət adlandıran partiyanın sədrisən özünü. Sizin dövlətin işlərinlə, hakimiyyətin işlərinlə, büdcəsinlə, onu qoy hakimiyyət adamı deyə bilər ki, nə bilim, biz bu uşaq pulunu versək, bu ola bilər, bu ola bilər. Sən onun vəkilisən, sən onun katibisən. Bu birinci tərəfi. İkinci tərəfi də ki, mən, bax, bu məsələyə də istəyirəm, bir siz də fikirlərinizi bildirəsiniz. Mən heç də hesab eləmirəm ki, əgər o uşaq pulu verilsə, ay, nə bilim, dövlət büdcəsi boşala bilər, nəsə bir iflas ola bilər. O artıq bizim Razi bəy təklif verəndə də partiyamızda mütəxəssislərlə məsləhətləşilib, hamısı hesablanıbdır, hamısı düşünülübdür. Elə heç kim havadan İlqar Məmmədov kimi durub demir ki, ya bu uşaq pulu verilsin, ya verilməsin. Onlar elə qələmə vermək istədi ki, ya ki, bu uşaq pulunu tələb eləyənlər elə belə bir söz xatirinə bu sözü deyirlər, ancaq mahiyyəti düşür. Xeyr, elə deyil. Bu illərlə müzakirə olunub, ölçülüb, biçilib, hesablanıbdır. İkincisi də ki, biz hər ilin büdcəsinə uyğun olaraq bu təkliflər səslənir, ildən ilə büdcə də dəyişir. Biz elə 5 il bundan qabaqki dediyimizin üstündə də durub demirik ki, bu məbləğ verilsin. Məbləği təbii ki, o uşaq pulunu təyin edən qurum, orqan, dövlət orqanı müəyyənləşdirəcək ki, bu uşaq 50 manat verilsin, ya 150 manat verilsin. O nə İlqar Məmmədov bugün hesabladığı kimi ki, birinci uşağa nə bilim belə verilsin, ikinci uşaq, birinin ikiz uşağı olacaq, ondan olacaq yaxşı, İlqar Məmmədov. Birinin uşağı sonradan dünyasını dəyişəcək, ondan olacaq, ikincinin birinci ilə, bilirsən, belə tapmaca söhbətlər gizlənfas oynamırıq burada. Cəmaat, övlad, insan taliyindən söhbət gedir, insan resursundan söhbət gedir, genofonddan söhbət gedir. Yəni, insanların baxırsan, mən indi Sovet dövründə 18 yaşında əsgərlikdə olan insanların əksəriyyətinin albomlarımızda şəkilləri var. Baxın o şəxsiyyətlərin simalarına, görkəmlərinə elə bil, indinin 30-35 yaşında əkə-pükə şəxsiyyətli kişiləri xatırladır. İndinin 18-17 yaşındakı gənclərinə, övladlarının insanlarına baxın, cins şalvar əynində, bürüşmüş formada, əlləri içində cibində. Baxın, görün də o həmən uşaq pulunun verilməməsi. O sizin qeyd elədiniz, bayaq ki, Sovet dövründə hətta baxırdılar ki, kimin biraz imkanı zəifdir. Mən də xatırlayıram, o son 88-89-cu illərdə uşaq olsam da. Özü də elə formada onu verirlər ki, yəni uşaq psixməsin, o bir insanların içindən inəməsin və ailəsinə filana çatdırırlar. Yəni, ən azı bu şeyləri təşkil eləmək olar, bu formada eləmək olar. Bu şeylərə dəstək vermək əvəzinə. Bu adamlar çıxıb xalqın əleyhinə gedir ki, uşaq pulu niyə verilsin? Bu, mən istəyirəm, münasibət bildirəm ki, Rafiq bəy, uşaq pulu verilsə bizə boşalar mı? Əvvəla, mən deyim ki, nə? Uşaq pulu verilməlidir və bunun tərəfdarı parti olaraq da təklif və tələblərimiz də bundan ibarətdir. Bundan bağlı Milli Məclisə də biz təklifimizi göndərmişik, Milli Məclisə də çıxışlarımız olub. Yadınızdadır, qabaqlar evimizdə, ovamızda qəhrəman analar var idi. Qəhrəman anaların 12 uşağı olana, 11 uşağı olana medal verirdilər, maşın verirdilər, ev verirdilər, yaşayış. İndi deyə bilərsiniz, heç barmağınızla heç bir qəhrəman anda göstərə bilərsiniz, göstərəmərsiniz. Çünki niyə? Problem o uşaqları saxlamaqdan gedir. Onda da problem var idi, onda da çətinliklər var idi. Amma onda çətinliklər indiki çətinlik qədər yox idi. İndi bir gün gənclərimizdən soruşsan ki, niyə evlənmirsəm? Deyəcək ki, nətər evlənim? Nətər saxlayayım? Gənc, elə bir ailə göstərin ki, maksimum 3 uşaq, 2 uşaq, 1 uşaq, tək-tək ailələrdə görərsən 3 uşaq olar. Çünki uşaqları saxlamaq böyük çətindir. Bir, o uşaq pulu istəməyən insanlar sadəcə olaraq keçsinlər, doğrudan da kətlərdə, elimizdə, obamızda insanların, o uşaqların yaşayış tərzinə baxsınlar, görsünlər, necə yaşayırlar. Çətindir, həqiqət çətindir. İqtisadi baxımdan baxanda hər yerə baxırsan, od, alov tutub yanır iqtisadiyyat. Heç nə çanta almaq olmur, ruçuq almaq olmur, məktəbə getmək olmur, yemək yedizdirmək olmur, saxlamaq olmur. Amma o uşaq pulu vermək istəməyənlər kimlərdir? Harınlar. Harınlar, harın insanlardır ki, uşaq pulu verilməsin. 100 milyon, 200 milyon, 1 milyard tapılmadı uşaq pulunu verməyə. Niyə milyardlarla boş yerə xərclədiyimiz yollarımıza, ellərimizə xərclədiyimiz, o millalara xərclədiyimiz pulları, oğurlanan pulları qabağını kəsib uşaqlara vermək mümkün olmur mu? Əlbəttə olur. Söhbət ondan gedir ki, güya ki, büdcədə həmən məbləğ yoxdur ki, uşaq pulları verilsin.
Ümumiyyətlə, bu məsələ ilə bağlı sizin hər biriniz qeyd etdiyiniz kimi ixtisaslar var. Bu məsələni hesablayıb ortaya qoyacaqlar və vəziyyətdən necə çıxmaq, təbii ki, bunu tapacaqlar. Ancaq gözə görünən məqamlar var ki, hansı ki, biz özü-özümüzü gəlin aldatmayaq. Gəlin açıq danışaq, burada nə var ki, son dövrdə rastlaşdığımız elə Azərsünun binasının dikilməsi. Tunellərin dikilməsi. Mərkəzi bankın az qala yarım milyar pulunun təhsil özü üçün bina dikməsi. Bu məsələlərin qarşısında uşaq pulu ilə vacibdir. Hətta biz görünə vəziyyətə gəlmişik, büdcənin pulunun səmərəli istifadə olunmasına belə biz necə deyirlər, nəzarət edə bilmirik. Yarım milyarda yaxşı uşaq pulunu vermişsən. Yarım milyarda o pulu niyə sən Qarabağ fondunun bərpasına yönəltmirsən? Məgər bina vacibdir ya əhalinin köçməsi, Qarabağda deyək ki, əhalinin məskunlaşmasının həyata keçirilməsi. Gəlin bizim başımızı aldatmayın ki, büdcədə pul yoxdur. Gör istəyirəm, orada onlar onu tikməklə oğurluyub cibirlərini doldururlar. Uşağa verəndə məqsəd bina tikmək deyil. Bəli, söhbət elə oldu ki, bəli, məqsəd bina deyil. Maxinasiyalar. Götürüb Dubaydakı tikilən bina ilə bizim binaların qiyməti eynili təşkil edir, ancaq dünya yəni ən hündür binalar sayılır. Yaxşı, bu suala kim cavab? Bu büdcə pulu deyilmi? Bunu sən evindən gətirmisən mi? Düz. Təbii ki, bu pulların haradan tapılıb, necə xərclənməsi məsələsi deyil, Radik bəy qeyd etdiyi kimi. Məsələ yeyintidir. O qədər pulu sən ayırırsan bina tikməyə, o boyda bina tikirlər. Sən bu uşaq pulunu verginə, səhər də yapışdırma valideyni yaxasından ki, uşağın niyə məktəbə getmir, niyə əsgərliyə getmir. Təbii ki, büdcədə pul da var. Bu məsələ düzgün büdcənin pulun səmərəli istifadəsi nəinki uşaq pulunun, digər məsələlərin də həllinə kömək edə bilər. Məsələn, sosial yardım proqramı həyata keçirilir, bilirsiniz ki, bu sosial yardım məsələsindən əhalinə 80% narazıdır. İndi düzdür, müəyyən adamlar müəyyən yollarla nəsə düzəldir, narım, neyib. Amma yəni insanlar, istər insanlar narazıdır ki, belə bir sanki layiq olan insanlara gedib çatmır da, ünvanına, adı ünvanlı sosial yardım olsa da, ünvanı düzgün bu əmələ gətirə bilmədilər. İndi bunu internet sistemindən, kompüter sistemindən elədilər, nə cürə başqa formalaşdırdılar, amma yenə də. Məsələn, uzqar bir kənddə iki dənə baxırsan ki, aparıb adama inək veriblər, xəstə sümüyü sümüyünə keçir, 3000 yarım nə qədər bundan pul seyirlər, bu getdi. Bu insanların əsəriyyəti də bu gün sosial şəbəkələrdən tutmuş hər yerdə itiraz edirlər ki, qoyun vermişdilər, öldü, nə bilim, inək vermişdilər, xəstə oldu, və yaxud da ki, heç bu adama aidiyyatı olmayan bir şəxsə gətirirlər, tutaq ki, bir nəsə bir avadanlıq verdilər bu. Yəni, birisi necədir, əgər belə deyək ki, laq büdcəni qoyaq bir kənara, bu sosial yardım məsələsini İndiyə kimi Razi bəy də dəfələrlə bunu səsləndiribdir, digər liderlər də səsləndiribdir, bu mətbuatda da deyilir, cəmiyyət də bunu tələb edir ki, bu sosial yardım məsələsinlə uşaq pulu məsələsini müqayisələndirmək lazımdır. Demirik ki, ləğv eləmək lazımdır, ləğv eləmək lazım gəlsə, ləğv olunsun, sosial yardım ləğv olunsun. Ləğv olunsun, uşaq pulu verilsin. Bu sosial yardıma ehtiyacı olan adamların onsuz da ailəsində hamısının uşaq var ki, bu sosial yardım alır da, o üzvləri orada, ailə üzvlərini qeyd edirlər, neyirlər, dəsə, bu qaydalar var onların özünə məxsus. Ümumiyyətlə, yəni, hesab edirəm ki, mən uşaq pulu bir mənalı şəkildə verilməlidir və bunu xalqın sosial sifarişi hesab etmək olar, cəmiyyətin sosial sifarişi hesab etmək olar. Son olaraq da bildirirəm ki, yəni Milli Cəbhə Partiyasının bir mənalı şəkildə mövqeyi bundan ibarətdir ki, uşaq pulu uşaqlara verilməlidir.